teşekkürler. Teşekkürler. Her birinizi selamlayarak selamlar olsun. Sabahınız hayır olsun, gününüz uğurlu olsun. Hoş gelmişsiniz, sefa getirmişsiniz. Hemşire siz gelesiniz. Çok üzüldüm, saat 5'e işlemiş yatmışam ben dünen. Hesap edeyim ki, vah, ben yorgun olarım ama adam uzağa girdi, tutardı getdi. Bütün yorgunçuluğu çıkır, her şey güzel olur. Onu siz yaradırsınız, çok teşekkür ederim. Size var olasınız. Çok sağ olun. Bizim ekspertlere hoş gelmişsiniz deyirəm. Sabahınız hayır olsun deyirəm. İnşallah birazdan diyeceğim ki niye səhərə yaxın 5-5'de yaxın. Mən də hər kəs salamlayıram ekran qarşısında. Bizi izləyən çox dəyərli izləyicilərimiz. Gününüz xeyirli uğurlu olsun, canınız sağlam olsun. Allah qarşınıza hər bir zaman yaxşı insanları çıxarsın. Amin. Necə ki bizim qarşımıza hər gün dəyərli ekspertlərimizi çıxarır. Teşekkürler, var olasınız. Hə, bir son, çok güzel, mühteşem bir hadisə baş verdi. Uzun illerden sonra Azərbaycan Respublikasının xalq artisti, bizim çok değerli Afaq xanım səhnəyə çıxdı. Akademik, musiqili, komediya teatrının səhnəsi dünən coşku içindeydi. Ve anışlaq şəraitində Dilarə xanım da gelmişti can. Hə, çok güzel bir tamaşa oldu, inanırsınız. Tamaşadan sonra getdik özel bir mekanda əyləşdik Afa xanımla. Hə, və dostlar gəldilər. Yəqin ki, görüntülər olacaq, izləyəcəyik də. Və eksklüziv görüntülər inşallah, inşallah bir azdan. Demək, biz sizə təqdim edəcək həqiqətən də çox möhtəşəm tamaşa, çox möhtəşəm peşəkarlıq nümayiş etdirildi. Mən tək Afa xanımı demirəm, Afa xanım təbii ki yüksək səviyyədə öz rolunun öhdəsindən gəldi. Digər aktyorlar da, inanırsınız, o qədər orada tandem var idi, o qədər orada gözəllik var idi və tamaşaçılar ayrılmaq istəmirdilər. Siz o alqışları görərdiniz, görəcəksiniz inşallah. Yaxın dəqiqələrdə biz nümayiş etdirəcəyik o görüntüləri sizə və çox xoş bir gün yaşadıq. Mən belə hesab edirəm ki, bu bir mədəniyyət bayramıydı. Və teatra mütləq getmək lazımdır. Səyidə, gəl. Axırıca başan getmişsən teatra. Sözün düzün mənim də etiraf edirəm. Baxın, anışlaqdır. Bak, görüncə anışlaqdır. Sabahınızdır. Hə. Gəl. Gəlin. Və həqiqətən teatr çox gözəldir. Teatr möhtəşəmdir. Adamın ruhu dincəlir. İnsan zənginləşir. Həm zənginləşir, həm mənəvi cəhətdən zənginləşirsən, həm zövq alırsan, həm ürəkdən gülürsən və yaxud da ki, deyək ki, məsələn, dram teatrında düşünürsən, hərdən kövrəlirsən və çox maraqlıydı. Mən hamını, düzdür, biz çox, mən gec səsləndim, əyləş, ayaq üstə qalmayaq. Mən çox gec səsləndim, artıq mövsüm bitir, sabah inşallah, inşallah, deyəsən, sonuncu, bu mövsüm üçün təbii ki, sonuncu tamaşa oynanılacaq və bununla da bu mövsüm üçün mövsüm bağlanır. İnşallah sentyabrda, inşallah yeni biz mövsüm axışarıq teatrlara. Çox gözəl. İnsanlar görürsünüz, ayaq üstə uzun müddət alqışladılar aktyorları. Bir səsini almışam. Gözəl. Birazdan demək geniş reportaj sizin diqqətinizə çatdırılacaq, hörmətli tamaşaçılar. Az sonra. Axırı cavacan getmişsən tamaşaya, teatra? Mən, elə biləm. Yox, qonşumuz. Mən atamın sonuncu tamaşasına getdim. Ondan sonra bir xeylən vaxt gedə bilmirdim. İndi mən deyim ki, güya ki, mən bütün günü tamaşalarda gəzmişəm, elə mən də sən kimi. Yani ki, atamdan sonra demək biraz deyil, çox yani demək istəyirəm ki, müəyyən səbəblər ol. Mən sizə bir söz deyim, niyə açığım mən deməyim? Qoy düzünü deyim də. Mən axırı zəfə teatrın adını çəksəm incicələrdə məndən də. Yəni başlayacaq söz söhbət olmağa, ondan sonra da bir şey. Tamaşanın adını çək. Mən o qədər sözün yaxşı mənasında yox.
mən o qədər təəccübləndim, mən dəhşətə gəldim ki, bu qədər bərbat bir tamaşanı insanlara göstərmək olar. Hansı tamaşadır, mən də bilmirəm. Çox bir abırçılıq idi, çox bir sonuncu dəfə? Idi. Mən getdiyim tamaşan sonuncu dəfə ki, bilmirəm, adını çəkirəm hələlik. Nə dəxli var? Və ondan sonra elə mənim qəlbim qırıldı. İnanırsınız, belə bir abırçılıq idi. Nə nizam var, nə nizam var, nə aktyorlar bir-birlərinin o yeri var. Mən sözümü deməliyəm, sonra sən sözümü deməlisən. Düz deyim, indi mən aktyor deyiləm, amma hər halda özümüzə görə tamaşalara getmişik, aktyorları mən görmüşəm. İndi belə pis çıxmasın, çox üzr istəyirəm, özüm də oynamışam. Artıq bilirəm ki, məsələn nədir, nə deməkdir, teatrdır, səhnədir, aktyordur. Mən bir sözümü deyim, qutarım, sonra sən deməlisən. Üst-üstə, üst-üstə, bilinmir kim nə deyir. Bir aktyorunda hazırlanmış tamaşa olub yəqin. Artikulyasiya problemləri var idi. Bu adamın dedikləri başa düşülmür. Danışır, amma biz başa düşmürük. Bu nə deyir? Amma mən bir şey deyim. Keçən dəfə bir tamaşada oldum mən. Deməli, bizim yaşlı nəslin ki, nümayəndələri var, müəyyən illərini həsr ediblər teatra. Onların səsi tamaşaçıya çatırdı. Gənclər ki var, orada hər zaman gənclər tərəfindən çıxış edirəm. Onların səsini mən, sən demişkən, nə danışığını, nə səsi də mənə çatmırdı. Səsən də çatmır, düz desən. Eşidilmirdi, başa düşülmürdü. O qədər qulağımı belə daha az qala açasan ki, belə ki, nə danışığını eşidir. Özür çox uzaqda da əyləşməmişsin. Bundan da əlavə. Siz bir üz istəyirəm, sözü balığın toyunda gətirəm. Siz bir şeyi deyirsiniz, o birisini bilmirsiniz. Ha, neyi bilmirsiniz? Bilməyəndə siz deyirsiniz. Mənim qardaşım, mənim əzizim. Bizim teatrın çoxunda akustika yoxdu. Çox bax, mən üzr istəyirəm. Mikrofon at. İndi burada başqa şey də var. Yox, burada... Pərvan, mən səni başa düşürəm mənəm. Sən gənc aktrisasan, ona görə də ola bilər. Aktör var ki, texnikası var. Aktör var ki, texnikası yoxdur. Mən çıxmışam səhniyə. Mən bilirəm ki, teatrının səhnəsinin akustikası yoxdur. Mən onu elə çatdırıram ki, tamaşaçı eşidir. Bir də var ki, mənim texnikam yoxdur, bilirəm ki, akustika da yoxdur. Üzümü çöndərəm, filan kəs oyan bir... Onda nə eşidir? Onda zəhmət çəksinə mikrofon qoysunlar da. Çox vaxt... Yox, mikrofon da çatdıra bilmir. Arxa şeylər, sıralar var, bir çox, bir çox, bir çox. Teatrlarımızda mənim əzizim. Mən başa düşmədim, necə olur ki, Nuraddin Mehdixanlının səsi? Yox, yox, bir başa şey. Lab axırdan da olsa eşlər aydın, amma... Nuraddin Mehdixanlının səsi, var qurulmuş səs, bir də var, şeydə onu, çiğ səs. İndi pişirsinlər də bu çiğ səsləri də. Yaxşı, o akademiya, İncəsənət akademiyadır da. Universitet. İncəsənət universiteti. O texnikanı niyə öyrətmir? Yox, öyrədir əksinə. Yox, deyir, texnikası yoxdur. Hər şey təcrübədə öyrədilir. Təcrübədə. Ən əsası təcrübədə. Siyasırda onları karifeylər öyrətməlidir. Yox, burada başqa şeydə var. Amma bir çoxlarda gənclərə qarşı, yəni ki, yanaşması... O ayrıca bir mövcudur. Sinifdə... Onu, o, nesillər davası... Otaqlarını buraxmırlar. Yox, bir cəhə qrim yoruma deyil, tələbə girə bilməz. Mənim qrim yoruma mən sizə deyim, bu bəşəri bir problemdir. Üzr istəyirəm, Vahid müəllim, bu heç. İndi kraliçalar var, teatr kraliçalar var. Hə, bütün dünyada belədir də. Onu boş verək. Amma indi görünən odur ki, bu axırıncı tamaşada mən çox pərişan oldum. Çox öz 2 saat yarımlıq vaxtıma heyfim gəldi. İndi birini də deyəcəm, mənə elə gəldi ki, hətta aktyorun biri sərxoş idi. Ola bilər. İnanın. Aktyorun biri sərxoşdur. Çünki bu adam ağzına da gəldi, danışırdı və az qala yıxılacaq. Nəsə də, bu çox obrazda elə deyildi. Tarixi bir əks tamaşaçı əsər idi. Nə obraz? Belə bir mövzudur ki, Ergiz. Öz qəhrəmanın obrazı. Nəsə, sözüm onda yox. Uzun sözün qısası. Mən çox pərişan oldum. O teatrdan çıxan, bu teatrdan çıxan. Qadın yenə yatdı, bax, şey. Teatrdan danışırıq, bu mövzuda yatmaq cinayətdir. Bu şöyrə bir səhidə yazsın. Hə? Yatmaq. Can, hə? Bax, bu da problemdir. Mən sənə bir söz deyim. Tamaşalarda bir də gün mən... Bir də etiraf eləmişəm.
Nəsə olur tabi. Baxırsan ki oturub 3-4 nəfər xorulayıb, xor-xor yatırlar. Sən Biden'dan heç bir fərqin yoxdur ya. Kimdən? Biden. Amerika bir həmişə yatır. Hə, o qoca kişidir yazıqdır. Nəsə. Dərdişi deyil. Mən çox ama indi mən yenə də deyirəm. Bir tamaşaçı kimi mən öz fikrimi bildirirəm. Bir adını bilseydim o tamaşa. Çox gözəl bir tamaşaydı. Mən hamını dəvət edirəm, baxsınlar o tamaşaya. Reklam arasında bilərik. Birincisi, teatrlarımız çox gözəldir. Adam məktəbdir, məktəb. Hə, o musiqili komediya teatrı elbini Laskaladır. Nə gözəl arxitekturası, necə gözəl orada təmtəraq, necə gözəllik. Çox qəşəngdir, çox gözəldir, çox yüksək səviyyədə hər şey. Maşallahdır. Bu oğlanı mən kəşf elədim. Məsələn, Hüseyin. Mən onu belə bir istedadlı aktor olduğunu həqiqətən də bilmirdim. Bir dəfə verilişlərdə görmüşdüm, Gültacın yoldaşı kimi. Məsələn, gəlirdilər verilişə, mən onun çıxış eləməyini görməmişdim. Çox bəyəndim. Gültac da çox maraqlıydı. Sonra digər oğlan, ay Allah, neydi aktorun adı? Çox möhtəşəm. Hamısı, aktorlar çox gözəl, çox möhtəşəm idilər. Və bir dənə orada balaca bir... Nəsə bir hansı bir səhv ya gecikmə belə bir şey olmadı. Əşşək yüksək səviyyədə tamaşa getdi, çox əla. Səhidə xanım. Məllifi kim idi, rejissoru kim idi? Onu öyrənib deyərəm sizə. Demək Səhidə xanım gözüm, bəli buyurun. Teatr bayrəsində bir söz danışın. Buyurun, buyurun. Musiqli dram komediya teatrını Hazır Abdın Tağyev xeyriyyəçi milyonçu tikdiribdir. Bəli. Və 10 il bundan əvvəl, səhv etməmsə bir 10 il bundan əvvəl Cənab Prezident İlham Əliyev oranı bağlatdırdı tam təmirə və bu şərtlə ki, necə tarix muzeyinə elənmişdi, elə də oranı 7 qat divara keçmişdilər ki, əvvəlki şəkilinə onu saldılar. Əvvəli şəkilinə. Ora yandıdaq, iki dəfə yandı. O abı havanı yaratdılar. O gözəllik ondan sonra yarandı. Arada itmişdi o. Hə, itmişdi əvvəlki vəziyyətinə gətiriblər. Başda Hacıdan Abdın Tağıyev olmalı. Muskomediyadır, musiqilik dram teatrıdır. Sonradan şeydir, opera teatrıdır. Bunlar klasik teatr binasının janrına uyğundur. Başa düşürsünüz. Fikir versiniz, orada hətta oturacaq stullarda klasik. Klasika, teatr ilə klasika deməkdir də. Demək, düzdür, modern tamaşalar da var, musical tamaşalar da var, amma teatr teatrdır. Və siz bayaq səs akustikadan danışırsınız. Mənim yadıma gəlir, mən tələb edim. Opera balet siyar təmiri olurdu. Biz ora getmişdik və o təmir işlərindən bağlı maraqlanırdıq. Mən gördüm ki, səhnəni söktülər. Səhnənin arxasından bəlkə də bir yarım tona yaxın şüşə və dəvə yunu. Görün necə fikirləşiblər o vaxt, necə fikirləşir. Səs... Bəl. O səs getməlidir, yayılma alınca. Akustika, necə? Niyən vurmuşdular? Yüksəksəm. Danışırdın, balaca danışırsan, zalın o tərəfində danışırsan, o cingildir, o şüşəlilər, o xüsusi şüşəlilər, bu belə şüşə deyil ki o, bir də dəvənin yunu. Təmiri də kim eləmişdi, ermənilər? Daha bilmirəm onu kimi. Yox, o Avropadan gələn... Onlar işləyirdi, onlar ziyan vurmuşdu. Onların da üstü... Yandıran ermənilər olub. O teatrı yandıran ermənilər oldu. Paxılıqlarından bəri yandırdılar. Amma demək, onu tikənlər təbii ki, mən bildiyim qədər İtaliyadan, Avropadan gələn memarlar, onların göstərişindən bax, o gözəl bina elə. İndi də elədir. Deyəsən, dəyməyiblər. Bu, ümumiyyətcə, çox yaralı bir mövzudur. Bizə də biz... Sənət baxımından gələn. Geç şadlıq evlərdə, lülət ikə balıq. İndi şadlıq evlərdə gedir toya. Akustika deyilən şey. Elə bir hamamdasan. Bəzilərində, çoxunda. Çatdırmaq, gələk o qədər aporasın səsə. Boyunda bunlar pul. Pul. Harada? Hamamda olan deyirsən elə bir dünya. Zaten indiki müğəllər, müğəlliciklər hamamda oxuyub kəşf edib özünü gəlirlər. Yaxşı, hamam olmasın, şey olsun. Asla bir məhsus olsun. Yəni, neyi demək istəyirəm? Şadlıq evlərin müdür, onlar musiqiçi deyil, başa düşmürlər, bilmirlər, onlar öyrətmək lazımdır. Milyon qoyurlar, gözəl tikirlər şadlıq. Deyil, gəl ki, 5 dəqiqədən artıq içində oturmaq olmur. Akustika yoxdur. İndi o... Başımız gedir, beynimiz gedir. O şadlıq sarayını, tikən o şadlıq sarayının sahibi deyil ki, memarlardır da. Yəni, onu lazım ki, o memarı gətirsin də, onu dizayn verəndə, o eləsin ki, baxı, biz yazığı... Yəqin onlara səhv edirlər. Üstə gəldə lülə, üstə gəldə tikə, üstə gəldə qazlar, qazlı içkilər. Ondan sonra pulun üstündən də dondurma. İndi gəl bu tərəfdən də o səsin, o küyün, o... O yoldan danışma, o səs gəyəndə da bilinci alınır. Bilmək olur ki, bu müğənni aşıq mahnısı oxuyur,
Ya bir hele o müğənnilere sərf eləyir, sən narahat ol. Sərxan gəl, sabah xeyir olsun. Elə müğənnilere sərf eləyir. Hoş gəlmişsən. Bax nə gəlmək istəyirsən, nə gözəl. Buyur Sərxan Kərəmoğlu alqışlayaq. Bir dəqiqə üzr istəyirəm. Deyibsənmiş ki, Vahidi efirə buraxmasınlar, qocalıb, yaxşı keçib, qoca adamları. Efir qocaları sevmir. Qocaları sevmir, yığırlar ora. Görsən, deyirəm, o deməz deyə elə söz. Bir dəqiqə, bir dəqiqə. Pərvanə, sənə səhv məlumat verir. Yox, yox, düz məlumat düzdür. Düz, deyib elə söz. Hə, demişəm. Harcı sakit oxudur. Necə yalnız, sən bəyəm cavansan özün. Vahid Mərməz bəlkə bir iki bayram balacı olarsan da. Mənə biz gözümüzü açıb səni görürsün. Ay oğlan. Bicə deyirəm. Ay oğlan. Ay cavan oğlan. Mən elə deməmişəm. Necə demişəm? Şov. Şov deymişəm. Şov. Bu, niyə, qoca, qoca. Qoca şov göstərə bilməyəm. Onun teatr. Teatr. Tiyatr, yok, tiyatr kino, yok, hele musikiden bir danışırız. Hayır, hayır, hayır şey diyeceğim, malı mala katmayın. Tiyatr ve kino, bilirsiniz, bak bizde hanımlar da var da, aktrisalar, hanımlar var. 70 yaşı var, böyle kız uşağının rolünü oynamak istiyorlar. Ha, oha, biz oha. O vakta bir bağladık, bu başka bir konudur. Tiyatrın ve kinonun ne kadar aksakal ağ bir çek, kocanı koy kırağa. Aksakal ağ bir çek olsa bir o kadar məsləhətdir. Ama show dediğin, show business ve efir, yani o strukturlar da var da, mesela şimdi efirlerde programlar var. Onlar gençleri sevir. İndi vahidi bırakaq yoksa yok efirə? Aşı bunun ne alakası var? Bu oynayacaksa da bırakma. Ha? Oynayacaksa da yok, hele oynamak yok. He. Yani koxuyup oynayacaksa da yok. Ama bu Vahid Məlim kimi insanlara, bizim gençlerimizin ne ihtiyacı var? Ama yaşı ötmüş, sroku bitmiş müğənnilere efirde ihtiyacı yoktu. Zahmet Hoca meyarı bize deyin. Geçen yaşından sonra vakti geçmiş hesabı olur. başa düştüm seni, başa düştüm. Ama çok sağ ol demek istedim, niye? Bu bir ilde, bu verilişte iştirak edilen müğənnilerle beraber aynı zamanda Fatma Niseler Rex grubunda yaradıbsız. Fatma Niseler Rex grubu. Onlar Fatma Nise demeyin, onlar bizim halkın nümayəndələri. Ne? Nümayəndələr de ama Fatma kimdir, Nise kimdir? Bizimkidir. Yani İroyan'dan deyilsin. Onlar istedikler ki Fatma Nise'dir, hanım neçə illər hərbi sahədə işləyib. Ondan sonra leytinatdır. O bir şey kaldı. Gördün, gördün. Ne var? Ne değil? Sen tamamıyla başka isim. Bacıdır mı? Haş edirəm, mevzudan yayın ya. İronya ile gelin. Yok, İronya yok. Bacılardır, ay Allah. Onda bir şey yapar bacılar. Deyirəm ki, Fatma Nisa bacı demektir, büyük demektir. Pis demek değil. Bacılar demektir, ayda. Yani ben bir şey başa düşmədim. Ha. Sərxanın sözünə cavab olaraq onların yerinə keçmişəm. Məsələn yayındığı Vahid Məlim. Nə var? Onun gözəl rəqs ya inan. Nə var qəssə? O rəqs başqa mövzu, danışaq bu rəqsdən. Alqışlarımızla gözəl. Adam deyir ki, yaşlı adamları buraxılmasın. Qardaş, bir dəqiqə, hə, bir əcəb eləyib, yaxşı eləyibdi. Qorxursunuz da. Yox, mən sizdən qorxuram. Sərxandan qorxuram. Çünki baba biri orada oturur. Ondan da qorxursun. O əksinə ara qarışdırır. O əksinə ara qarışdırır. Bizim ara karıştırma. Ben size şerait yaradırım ki cevabı verin. Ben malum verin. Ben malum oldu ki sen Vahid Bey'in bir sizlece oldu. Zülfiye Hanım, o keçi derim ben. Hiç daxilsizdi. Elbette. İndi söhbətin bu müqamında dönürüm. İşte, hiç əlaqası var. Yine uşağı evde tek koyup gelmişsin verilişe. Yani, hiç əlaqası. O sağlı ben çatan kim yok. Uşağı yine tek koyduğunu evde gelmişsin. Yok canım benim. Ahir tətildi ve biz tətildeyik. Ha? Tətildeyiz. Siz buradasınız da. Bir evi tətildeyiz. Ata da burada da, ana da. Uşaq yenə tətildeyiz. Yox, hayır. Uşaq gözəl istirahat edir qaynanamla. Ha, laf yaxşı, çox gözəl. Tək qoyma uşağı. Allah yaxşı qaynanamla. Uşaqları təsir edir. Baldızımla, qaynanamla. Yaxşı baldızlar. Gəzdirirlər, aparırlar, kim izdirirlər. Və sən nə edirsən? Yox, hayır, yəni dənizə aparırlar, evdə. Mən də evdə. Bəxtin gətirib, yaramsan. Nə dənizə gedə bilirəm, nə də heç nə. Mən evdəcə. Otub qoyuram solub elə, günəşlənirəm ki, sanki bu da mənim... Niyə getmirsən dənizə? Kompleksin var canım? Yox, dənizə gedəndə zaten mən onsuz da... Çinmirsən. Onsuz sevmirəm, belə şey. Sən belə, naib Allah verdiyən kimi özündən kuruşka apar. Otur dənizin yanında, kuruşkadan suyu tök başına, ki dənizə gedim. Kuruşkadan götürür, tök başına. Kompleks deyil, sadəcə bizim intelitetlərə özdə belə edir, o qədər gülmüşdüm mən olar.
Demek suyun kralında oturup, ben de buna fikir veriyorum. Dənizde geldim. Çoktan sözlaşırım. 20 yıl sözüdür. O qab kuruşka dilinde, ne deyil, Azərbaycan dilinde adı. Su götürən. Fincan. Yok, fincan çay içmek içindir. Su qabı, hə, nəsə su qabı. İndi su qabını götürüb, ben de buna fikir veririm ki, bu neyidir? Evden aparıb su qabını, sonra tas aparıb. Ne gözü? Belə edir, suyu belə üzün oyunu boyunu edir, belə belə belə, elə bir içəcək. Oyunu boyunu edir, altından götürüb tək. Ne gözü? Ay Allah. İndi o fragment arda var idi, bilirsiniz, bəxt üzündə. Hə. Bəxt üzündə, yox, apaxalım girir dənizin içinə. Bir əlində də çaşka tökülür. Hə, ay Allah. Hə, o var düz deyirsiniz, hə, oradan o var orada. Nəsə, bax belə, dəniz mövsümü, bilirsiniz, mən belə başa düşürəm ki, keçdi. Dəniz mövsümü gözəldir, amma bizdə dəniz var ki. Niyə yoxdur? Gədər oğlan elə bil, həyata ancaq qara gözdən bax. Adam çürüyərir sənin yanında, hər şeyə qara gözdən baxır sənin. Bu boyda dəniz sənə azlıq edir. Vardır ki, dəniz. Onun dediğinde hakikat var da kardeş. Hasarları nezarda tutar. Yok hasar. Hasardan alır. Bildim sen. Razıyam seni ama da deniz görüşünü görmürüm. Denize olanda da yok. Gene hasar dediği deyilen bir şey var da düzlüğü. Onu bir o kadar da mesela bir tek onun üzerinde dayanmayak. Lobster Hanım. Ha, güzel. Teşekkürler. Ay Allah, koy buna. Ha can, ha gelin de oturun, gelin oturun. Mikrofonu götür. Ha vardı, gel bura. Ay Allah, maşallah. Allah çok güzeldi, diyeceğim ki uşaqlardı. Demeli Səidə Dadaşova'nın oxunmadığı hele bir mahnı yoktu. Hmm. Yani hamısının içinden o kadar hamısına... Ama bu mahnını beğenmedin deyəsən. Ne bildin? Üstelik üzün döndü. Ha. Yo, mahnını beğenme bile, mahnı mahnı değil de, bunun musikisi güzeldi. Sözleri pisliği. Baxın, bizim müğənnilər, bak indi Səidə oxuyub bu mahnını elə bil ki, axınına gedib de. Yani, məsəl üçün, gündəmdədir, məsəl üçün, hamı oxuyur deyə. Səidənin səsinin o rəngi var, Səidənin səsinin diapazonu var. Onun yanında mahnı bilirsiniz, bu qədər qaldı. Yaraşmadı. Yani Səidənin səsi gözəldir. Yani ki onun sənəti var, and olsun Allah'a. Ama ölüm ölüm ölüm, zülüm zülüm zülüm, yanında qalım qalım, yoxsa hara gedim? Niyə mi oxuyub bu mahnı? Niyaman qabaq vali, musiqi gözəldir. Ama niyə gözəldir, ayıbdır. Yox, musiqi gözəldir, rəqs üçün gözəldir. Yani ki oynamaq üçün gündəmə. Ama bu tip mahnıları. Sözlər biabırçıdır. Niyam çok güzel müğənnidir. Çok peşekar müğənnidir. Mən onun ifa tərzini çok beğenirəm. Güzel mahnılar oxuyub. Ama bu mahnı mən belə hesab edirəm ki, onun yaradıcılığının üz qarasıdır. Bilirsiniz, insanlara xoş gəlsin. Belki səhv fikirləşirəm, belki mənim zövqüm yoxdur. Mənə görə. Mənə görə də. Bu bəstəkar mahnıdır. Yoxsa oradan buradan götürülmədi? Valeh yazıb. Bunun yazısı Elnur var ve yaxşılığı ola bilər ki Elnur bəy gözəl mahnılar var ama onu aranjman mən bu mahnını başqa, hiç bəyənmədim. Nə sözləri, başqa nə musiqi. Yox, musiqi pis deyil. Aranjman da yəni xalq üçün oynamaq üçün. Hə, oynamaq ama üçün, üçün deyil. Efir üçün deyil və ümumiyyətlə qulaq asmaq üçün ümumiyyətlə deyil. Sözlərin sözlər söz yığınıdır. Ölüm ölüm ölüm, qalım qalım qalım, zülüm zülüm zülüm, yıxılım yıxılım yıxılım, ayağa durun, bir de gülüm gülüm gülüm. Başqa bir şey yox. İndiki oxunun efirde oxunan mahnılar bu onun yanında toya gidir. Mən demirəm. Vallahi mən bu əcəb eləyib yazan da oxuyan da ama müğənni ki var. Müğənnin o mərtəbələr var da. Məsəl üçün o müğənninin mərtəbəsinə sizə yaraşdırmıram ki sözlərə diqqət etmək lazımdır oxuyanda ki sən nə oxuyursan? Sən nəyi marifləndirmək istəyirsən insana? Bu sözü deyəndə nəyi marifləndirmək istəyirsən? Sözlə hansı mesajı vermək istəyirsən? Məsəl üçün mən indi belə, mən ifaçıyam, müğənni deyiləm də, amma oxuyanda, onu ifa eləyəndə, məsəl üçün, nəyisə çatdırmaq lazımdır. Mən nəyisə çatdırmaq istəyirəm, məsələn. Mən indi xaric edirəm, köllə köllə, bu mahnı bir də bizim efirimizdə səslənməsin, çox xaric edirəm. Sənin ne güzel mahnıların var, necə güzel ifaların var sənin, düz deyil Sərxan, razıyam sənden. Səidənin sənəti güzel. Ümumiyyətlə bu tip mahnılar bizim verilişimizdə səslənməsin. Çox xahiş edirəm. Bir də misal edeyim, o dəniz söhbətindəki, yəni bizim özümüzdə o mədəniyyət olmalıdır da. Kimisə qınamadan öncə özümüzü qınamalıyıq birinci. Mahnıda da elədir, mahnı da bir mədəniyyətdir. O musiqini, əgər o insanlar sevməsə, o kütlə deyim mi, nə bilim, nə deyim, çoxluq.
O musiqini sevməsə, bu gün nə onu Səidə oxumaz, nə də bir başqası oxumaz. Əş, sevrisi toy məclislərində, ad günlərində, minit məhdud sayıdə insanlar oynayırlar, nə olsa. Amma efir üçün deyil axı. Nə qədər insana düşündürəcək ki, mahnı düşünün, laf çox düşdüzü. Mahnı düşündürməlidir. Mən elə efirdə mən deyirəm, yaxşı mahnıdır. Mən heç toy qaçmıram buna da. Hə, adlarını çək. Mən yox, niyə, niyə? O qədər söz yığımı bayatılar. Bayağı mahnılar oxuyublar. Kim məsələn? Bir dəqiqə dur. Qoşa Çınar bəyəm yaxşı mı? Belə baxanda Qoşa Çınarlar şahid oldu. Gör ki o nə mahnı? Allah o mahnı sözlər bu mahnı bir daha. Neçə olsa söz var da. Sözü var, məntiq var. Nə gözəl. Qoşa Çınarlar bizim sevgimizə şahid oldular. Kərim, davam et istəyir. Ya pis belə deyil. Bu mahnı heç nədir. Mənim oxumağım başqa şeydir. Amma mahnıya qalsa, pis musiqi yoxdur ifaçının. Mən onu elə çapa, mənim qırmızı al... Bir dəqiqə, bir dəqiqə, xaric edin. Dəstəkar Vahid oğlu dediniz. Vahid bəyin, oğlan mədədin mahnı yazan oğlan. Elnur Vali. Elnur Vali. O qədər yaxşı. Ola bilər, el mahnı yazır. Mənim də göv verişlərimin hamısı, məsələn, istədiyim səviyyədə olmayıb ki. Nara, bir dəqiqə, üzr istəyəm, çıxış edin. Var, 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 var. Mən o bəstəkarın demirəm ki, o pis bəstəkarın, demirəm. Bəstəkar ola bilər, indi 20 mahnı yazıb, ona gəlb deyilər ki, biz bu tipdə mahnı istəyir, o da yazıb. Bugün Niyam Səlami çox gözəl oxuyandı. Gedir musiqi yazır, bayağı gəlir efirdə oxuyur. Niyam Səlami pis müğən, xeyr. Əstəğfurullah, Niyamı mən çox sevirəm. Gözəl mahnılar oxuyur, mənim ruhumu qidalandırır. Səs tembri xüsusidir, seçiləndir. Amma bu mahnı elə bil ki, nəsə də belə, mən də ixtiyarı vada eləmək. Çünki bu eşyə başlıyor, mən də deyirəm, bu mahnı bir daha mənim efirində səsəndir. Hər hansı bir toyda hər kəs istəyən bir mahnıdır. Amma insanlar da rəqs eləyəndə onun sözlərinə fikir vermirlər. Mesajı, biz mesaj verəndə müğənnilərin hər biri, yerə deyirəm, ifaçı başqa şeydir, müğənni başqa şeydir. Mən İfaçı olaraq məsələsini düşünürəm, amma müğənni düşünməlidir. Bir proyekti oxuyanda mən bu proyektlə nəyi təmsil edəcəm, nəyi demək istəyirəm bunu. Bizim müğənnilər bunu düşünmək istəmirlər. Axının, düşürlər, axınla bərabər gedirlər. Sonra hansı mahnı deyirsən, Qoşa Çınardan başqa sonra hansına acığın tutursaydı? Çox adım. Məsələn, dinləyindən mən də deyəcəm. O gün bir dənə mahnı deyəcəm. O qədər bayağı mahnılar var ki, bu bir dikidir. Var, onu da istəyir. İcaza verin, mən də bir kəlmə söz deyim. Buyurun. Məsələ burasındadır ki, incə sənətdə istər teatr sənəti, istər kino nisbət olmamalıdır. Sənət ya var, ya da yox. İndi burada, yox, burada başqa şey, biz tamaşaçının kütlənin dalısıyla getməməliyik. Biz incəsənət işçiləri, biz incəsənət işçiləri kütləni öz arxamızca, onların zövqünü qaldırmaq üçün onları öz arxamızca aparmalıyıq. Amma günləri sosial platformaların müğənniləri kütlənin arxasınıza getdiyi üçün ona görə mahnı düşünməlidir. Bilirsiniz, biri var ki, çox rahat yemək yedikcə, çox rahat musiqiyə qulaq asdıqca, kitab oxumadıqca, diskusiya aparmadıqca insan manqurtlaşır. Anlata bilirəm fikrimi. İnsanın beyni düşünməlidir. İnsanın beyni verilişə, proqrama baxanda belə düşünməlidir ki, orada Vahid müəllim nə dedi, Sərxan nə dedi, filan kəs nə dedi. Onu düşünsün, onu analizə etsin, onda beyin düşünür. Mahnını oxuyanda da yəni... Sərxan, sən onu o insanlar üçün deyirsən ki, o insanlar elmdən kitab... Məsələn, mənim üçün o insanların kütlə formasında arxasınca qaçdığı müğənni mənim üçün gülüşdür. Gülməli bir insandır. Yox, o insana gülmür ki, yəni bu qədər mücüz. Elmlə məşğul olan insanlara, ali savadlı o təbəqə ki, vardır ki, bütün gün çalışırlar, oxuyurlar, dərs deyirlər. Bu insanlara biz lazım deyilik. Biz işi olmayan insanlara mesaj ötürməliyik ki, onlar düşünsünlər. Onlar onu tutmurlar. Və onu müzakirə edəsinlər. Beyin işləsin, beyin, beyin. Onlar gör kimlərin dalısınca qaçırlar, hansı müğənnilərin dalısınca qaçırlar. Kütlə hansı müğənnilərin arxasındadır. Mən çox oturdum, düşündüm. Çoxları dedi ki, yəni ən baş siz də dediniz də, Kalinka, Malinka o söhbətdə. Baxın, üç dövlətin bir-iki nəfər soruşu, bəs burada Türkiyə yoxdur. Dedim, Azərbaycan, Türk, Gilənar, yəni bizimkidir, Türkdür, Azərbaycandır. Orada var məsələsin sözlərdə, o taylısan, bu taylısan, o tayda bizimdir, bu tayda bizimdir. Rus var, Ukrayna var, bu dostluqdan biz bunu birləşdirmək. Qoy insan düşünsün, bunu Sərxan buradan perixodu bunu... Yəni, orada məqsəd tək oynamaq deyil, rəqs etmək deyil. İnsan qulaq asanda da düşünür ki, bu nəyə bunu belə dedi, yəni nəyə lazımdır bunu? Sərxan bəy, mən sizə bir sual verim. Siz özünüzü müğənni hesab edirsiniz. Mən Azərbaycan,
dövlətində, Azərbaycan Respublikasında yeganə, ən gözəl folklor ifaçıyam qrupu ilə bərabər. Üstümə varsa adını çək. Mən heç nə demirəm. Ya icazə versən bir kəlmə söz deyim. Ki özüm folklor müğənni hesab edirəm. Ya müğənni hesab edirəm. İfaçı. Bircə şeydir. Ona... siz özünüzü folklor ifaçısınız. Bəli, ifaçıyam müğənni başqa. Cavab verim mən. Ver, ver qadan qalın, ver. Qada görməyəsən. Bu ifaçı bir imkan verin də, xahiş edirəm. Buyurun. Bu ifaçı nədir? Müğənni nədir? İndi bir dənə bir şey deyim. Deməli getdik bir gün bir gün dayan. Birci dəqiqənizi alacağım, amma güləcəksiniz. Mən demirəm, istəyəm yanım sən. Yox, o deyəndə bir dəqiqənizi alacağım, analiz edeyim. Deməli, getdik bir günləri toyların birinə. Bəli. Bu yaxın günlərdə olub. Gəldim, oturdum belə, biraz da əsəbləşdim köməkçimə. O mən ondan qabaq getdim. Dedim, sən taleyin bitdi də. Yəni ki, mən niyə səndən qabaq gəlməliyəm? Nəsə, ora baxdım ki, mən həqiqətən biraz tez getmişəm. Gəldim, oturdum foyədə. Ən çox Rusiyan adamları da var idi. Deməli, bir nəfər gəldi, bir dərə kişi gəldi. Belə orta yaşlı, gözəl, boylu, puxunu bu boyda qarınla belə dəbələ-dəbələ gəldi. Əlini belə bir burnunun burasından. Ay, qadan alım. Sən də oxuyansan, hə, indi güya məni tanımır. Dedim, yox, oynayanam. Hə, dəyən, bu, indi bir üç nəfər də burada oturub kişi, foyədəyik. Bunlar belə gördülər, bunlarla bəyəkdən söhbət edirik. Gəldi, oturdu belə, indi gördü ki, yox, mən buna düzgün cavab vermədim. Qayıtı belədi, bax, zarafatsız deyirəm. Sən indi oxuyansan, yoxsa nə qaracaqsan da bilmək istəyirəm. Dedim, bax, burada söhbət bundan gedir ki, mən ifaçıyam, müğənni oradadır. Ha, ifaçı nədir, müğənni nədir? Gördüm, bu anlamır. Qayıtdım, dedim ki... Valla, mən də anlamadım, boynumu alıram. Var fəhlə. İfaçı nədir, müğənni nədir? Bax, bir dəqiqə, var fəhlə. Bəli. Var prorab. Var briqadir. Var şirkətin rəhbəri. Dörd dənə dedim də buna. Ha, qayıt belədir. Bu nə deməkdir? Dedim ki, bax, indi desən deyəcəm, bana musiqiçilər fəhlədir. Aha. Fəhləlik edir də cəmaat. Mən dedim, praravam. Aha. Briqadir kimdir? Bu dözmədi. Dedim, Briqadir Vasif Məhərrəmli. Briqadir yedir səhnədə. Yəni, əsas toyun oxuyanı oydu. Aha. Şirkətin rəhbəri də toyun yiyəsi. Elə qayıtı belədi. Və biz kimik? Dedim, siz deyə bilmərəm, sən deyək. Bildim, bildim nə demirsiniz. Yəni, sən deyək. İndi düşünün, indi biz burada, indi atırırsınız, indi harada bizim deyək görürlər oyun. İfaçı demək, ifaçı. İfaçı başqa şeydir, müğənni başqa şeydir. İfaçı Sərxandan. Amma Sərxan, mən sənə bir söz deyim, üzr istəyəm, nöqtəsini qoyum deyək. Söylər, söylər. Mən bir söz deyim, Sərxan. Mən fikir verirəm, mən məsələn, onun iştirak elədiyi bir neçə toy tədbirində oldum. Mən baxdım, insanların reaksiyasına fikir verdim və mən gördüm ki, onun performansı, o şovsu çox xoş təsir bağışlayır insanlara. Özünü, məsələn, o çıxışını bitirənə qədər özünü diqqətdə saxlamağı bacarır. Məsələn, görürsünüz ki, müğənni gəlir, iki mahnıdan sonra adam şey olur da, belə sıxılır, ya sıxılmır, elə bir darıxırsan, sonra kim gələcək, sonra kim gələcək, da belə. Amma Sərxanın həm, mən demirəm, belə ifaçıdır, ay səs belə yox, onu təbii ki demirəm. Özü də deyir ki, mən ifaçı, müğənni deyirəm. Amma o aktor olduğu üçün, o oxuduğu mahnının teatr obrazını elə bir yaradır. Elə bir həm teatrdır, həm musiqidir, çox belə maraqlı, minervi, tamaşa kimi bir şeydir də. Və bu, mən belə düşünürəm ki, bu toyda çox maraqlı, maraqlıdır. Bilir də, belə. Bir var standart adam gəlir oxuyur, hə, ay duman gəl keç bu dağlardan, nə bilim, abandan kim oxuyur da, oxuyur. İndir, gülənlər heç kimi incəməz sizin. Yəni, əgər mahlardan getdisə söhbət, biz çox gözəl bilirik də sənətini, biz o nöqtəsini. Babam toyunda sözün qısaradan sonra qaldığımız yerdən davam edəcək. Çox gözəl, çox şirin uşaqlardılar. Allah saxlasın, Allah özü rəhm eləsin onun amasına, amasına. Nəsə, dostlar, demək İndirə xanım, bizim çox dəyərli doktorumuz İndirə xanım verilişimizdə, demək cərrah, onkoloq, mamoloq, tibb üzrə fəlsəfə doktoru, Avropa, Avrasiya və Rusiya Onkoloqlar Cəmiyyətinin həqiqi üzvü, TİM Universitetində onkologiya kafedrasında işləyir bizim doktorumuz. Almanya və Rusiyada süd vəzi xəstəliklərinin müalicəsi üzrə ixtisaslaşmış doktorumuz.
Maşallah, maşallah, göz dəyməsin. Gülbəniz xanım gəlib ona söz demək istəyir. Gəlin, zəhmət olmasa. Buyurun, siz eşitirik. Ürəyimə sancıdır. Sancı ürəyimə var. Şişiniz var, var, biz başa düşəmirik. Var, var. Şişiniz var. Ay, sadə, sizdə şiş var və biz sizi qəbul edirik. Əlbət, qəbul edirik, Gülbəniz xanım. Bəli, eləyirik. Yəqin ki, problemi var. Kiçiltməklə yox, sübəsində törəmə var. Bəli. Çox gözəl. Maşallah. Gülbəniz xanım, müğənni olmamısınız keçmişdə? Uşaq vaxtı çox olmuşam. Ay, necə bilirəm, gördünüz, hiss elədim. Donunu. Elə bil ki, maşallah, səhnəyə çıxacaq. Gəl mikrofon. Gəlməyin də belə müğənni kimi idi. Çox belə. Uşaq vaxtı həvəsim var idi. Atam, anam, atam razı idi. Tərziz neydi, tərziz? Tərzim elə evdar qadın. Yox, musiqi oxuyurduz, nə az tərz oxuyurduq, muğam idi, axmaqlar idi. Xanəndələrimizin Allah can sağlığı versin, hansı mahnısı var oxuya bilirəm. Nə gözəl, nə gözəl. Nəsə yaşınız var, üzr istəyirəm, daha indi bu şeydə. Yaşım 57-dir. Kişi sağdır. Yax, rəhmətə gedir. Mən başa düşəm belə, bu verilişə gələn qadınlar 99%-də əri olmur. Çərrədirlər, belə şey olur, bu burdan nə məsələdir? Nadir hallarda, kimsə özünə baxmırsa, sual verərəm, bu cürə gözəl, lətafətli, bu cürə... Yəni, insan özünə fikir verə. Arvad baxmalıdır, ay Gülbəniz xanım. Bəli, çox düşdüm dalıcan, çox yalvardım, yaxardım. Bəli, qaytara bilmədim pis yolundan. Hə, vay, İnsan birin bilir, birin bilmir. Heç kim, heç kimin də içindən xəbər döyür. Uşaq var heç olmasa? Varım da bir dənə, 14 yaşı var, 15-ə keçəcək. O da gec anadan olur. Gec ailə qurmuşam. Neçə yaşında? Gec, gec ailə qurmuşam. 42 yaşında. Mənim hələ vaxtım var. Maşallah, 42 yaşında anadan oldu. Yox, yox, düz demirsən, hər şey var. Nəyə düz demirəm, bir an vaxtım var da. Yox, hey, bir vaxtın... Tez olmaq lazım. Allah eləmədi, tez. İndi mən ona gücüm çatmır, saxlamağa ona gücüm çatmır. Onu da alıcan düşə bilmirəm. Düz deyir. Cavan olanda düşürsən da alıcan, yügürürsən da alıcan. Çətin olar sizə. Çox çətin, çox çətin. Hələ ondan başqa iki dənə də yoldaşımın evladı olub. Birinci yoldaşım. Birinci yoldaşım. Mən ikinci yoldaşıyam. Mən deyəndə anaları başqa olub, rəhmətə gedib. Sonra sizə alıb. Sonra mənə aldı. Mən də gələndə 9 yaşı var idi. Siz məclislərə falan gedirdiniz belə o vaxtı, cavan vaxtı. Toylara falan belə gedirdiniz. Bütün günü toylarda olmuşuq. Bəs belə indi pis çıxmasa, adam tapmadınız gedirdiniz. Yox, yox. Yox, onu səhv başa düşdü. Elə-belə. Biz müğəllə istəyən çox olur axı, seçimiz düzgün olmuyub da yaxın. Bilirsən, hər xanəndə mən sevirəm. Hamısını sevirəm, ha. O ki, səsi qəşəyin çıxdı, adamın çiliklərinə gedirir. Onda mən çox xoşuma gəlir. Onların da hamısını səsini yamsılaya bilər. Məsələn? Məsələn, Flora Kərimova. Flora yox, Flora Kərimova. İndi nəsə də? Buradan salam edir Flora. Biraz özüm şeydir. Nəsə, Flora xanımı? Salam deyirəm buradan ona da. Oxuyun gələk, onu yamsılayın gələk. Bir balaca deyə bilirəm. Qayıt mənim gülüm. Qayıt mənim gülüm, yer bə yer ilə, qəmli səhərləri, Qayıt mənim gülüm, qayıt gəl. Nə gözəl. Qaçam bir də qaçdım. Mən heç baxılmamışam da. Sonra kim yamsılıyırsınız? Sonra kim yamsılıyırsınız? Bir də İlhamə Quliyeva. İlhamə Quliyeva. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Flora xanım və İlhamə Quliyeva. Buyurun. Onun bir mahnısı var. Hə. Qapına... Qapına gəlib yalvarsam. Neylərsən, görəm neylərsən, əlini üzünə tutub ağlarsan, görəm neylərsən, gülüm neylərsən. İndi bir dəqiqə üzr istəyirəm, Səidə, dur o mahnını oxu, əyləşin, Səidədən gəlsin o mahnı. Məhkəşəm. Allah rəhmət eləsin, ruhun şad olsun, valla. Buyurun. Məsələ burasında Səidə xanım özünə məxsus oxudu. Özünə məxsus oxudu. Çox maraqlı bir şey, bayaqları musiqidən, sözlərdən danışırdı. Bə, budur, bax, Səidəyin. Sözlərdən və musiqidən danışırdı. Məsələ burasındadır ki, burada həm musiqi, həm də sözlərin vəhdəti var.
Burada Azərbaycan ruhu güclüdür, mənim əzizlərim. Ruhdan çox şey asıldı. Ona görə də fikir verilməlidir. Əgər biz o ruh olmasa, biz yerimizdə dingildiyə bilmərik. Başa düşürsünüz, mən düzgün başa düşürüm. Üzr istəyirəm bu dingildəmək kəlməsinə görə. Ona görə də sözdən və şeydən, məsələn, biraz, sən Allah, biraz harcaya çıxım. Mənim sözlərimə yazılmış mahnı var. Orada bilirsiniz, sözün, sözün yükü olmalıdır. Necə? Sözün... Mənə baxdı, elə bilməyəsə səhv eləmişəm. Yox, eləmişəm. Yox, sözün yükü var. Sözün yükü, rəhmətli Mirzəmiyə deyirdim ki, Mirzəm, yaxşı oxuysan, qaydırdan ha, mən oxumuram, mən sözə qiymət verirəm. Sözə qiymət verirəm, musiqi ilə. O, mənim sözlərimə yazılmış mahnını deyirəm. Əgər söz yoxsa, musiqi də olmayacaq. Deyirdin, eşqimiz bir ümman dəniz. Deyirdin, yaşaya bilmərəm sənsiz. Evləndik, ayrıldıq, səssiz, səmirsiz. Niyə düşünmədik, evladımız var? Sən mi günahkarsan, mən mi günahkar? Mənim əzizlərim, bu yanğı olmasa, bu istək olmasa, heç musiqi də alına bilməz. Söz bəstələyəni tutmalıdır ki, içindən belə bulmalıdır ki, o mahnı da yaransın. Bak, o mahnı ki, var idi, biz məsəl üçün tənqid elədi ya təhqir etmədi, o gülün mahnısı. Onu yazan oğlan Elnur Valehin, bir dənə Xan Lənkəran mahnısı var ki. Ha, gözəl mahnılar çoxdur onu deyirlər. Bax, Xan mahnıdır. Xan Lənkəran. Ölürəm o mahnı üçün. Ələ vaxt edib onu oxuya bilməmişəm. Nazənə xanım da mənə deyir ki, gəl onu bəlkə də bir duet oxuyaq. Yəni, indi istirahətdən qayıtsın o da. Bizdə hər birimiz bir araya gələndə Xan Lənkəran. Bax, mahnıya qulaq asırsan, Lənkəranı tam olaraq, yəni ki, təsəvvür eləyə bilirsən mahnıda. Elə bir gedirsən, Lənkəranı, cənub bölgəsini gəzib gəlirsən. Nə gözəl. Ruhla, ruhla dəvət edir. Demək, Gülbəniz xanım, sizdə problem yarandı səhətinizdə. Bil ağrısından gəlmişdim, sözün düzünə. Aha. Elə oldu ki, dedilər ki, lazımdır ki, gərək mən gedəm, bir... Banisa var, Hə, nəsə də, hə, ora gedməliydiniz, hə? Ora gedməliyəm, ondan sonrasında oa baxılmalıdır. Mən də yönəldim, çox sağ olsun, Allah köməkləri olsun. İndirə xanım, müraciət elədiniz. Hə, bəli. Yoxlamalar aparıldı. Çox gözəl yoxladılar. İraq olsun, xərçət çıxmadı qadında? Yox, yox. Xeyr, Gülbəniz xanım süd vəzdə olan törəmə şikayət ilə müraciət eləmişdi. Süd vəzdə bir şiş var idi. Çox narahat idi ona görə, çünki əllə əllənən bir törəmə idi və daha qeyd edeyim ki, həkim müayinəsində ona biraz daha ciddi xəstəlik yönümlü bir məlumat vermişdilər. Ancaq müayinə elədim, ətraflı əlbəttə ki, müayinə elədi və müayinə nəticəmə görə orada adenoz var idi, düyünlü mastopatiya da deyilir buna. Həmin sahənin müayinəsini, biopsiyasını icra elədim və biopsiyada xoş xəstəli xəstəlik olduğu təsdiqin tapdı və müalicə yazdım. Müalicəmizə də çox gözəl effekt veribdi, nəticəmiz çox gözəldir. Alqışlayaq doktorumuzu. Çox təşəkkür edirəm. Bəli. Sağ olsun. Həmin düyün tamamilə sorulubdur. Çox gözəl həkimdi. Əlbəttə. Valla, dəqiqliyimlə deyirəm. Elə 10 gülüşləri mənə sağaq. Sən, Allah köməkiz olsun. Sizə də Allah köməkiz olsun. İnşallah, elə uzun illər biz bir yerdə fəaliyyət göstərəcəyik. Onun fəaliyyətindən biz çox razıyıq. Xəstələrimiz əgər razıdırsa, demək ki, biz də razıyıq. Və ümumi bir daha bildirmək istəyirəm ki, İndirə xanım o xəstələri qəbul edir ki, hansı ki, sizinə də xoş xəstəli, eyni zamanda bəd xəstəli şişlər. Sonra? Bəli. Süd vəziyyə məxsus olan bütün növ xəstəliklərin diaqnostikası və müalicəsi ilə məşğul oluram. Yəni, ümumiyyətlə, məşğul olduğum sahə mamologiyadır. İxtisasım onkoloqdur. Mamologiya sahəsi ilə məşğul oluram. Süd vəzisində A-dan Z-yə, yəni bütün növ xəstəliklər və onların müalicəsi. Müalicəyə həm cərrahi müalicə daxildir, həm də ki, dərman müalicəsi daxildir. Necə ki, Gülbəniz xanımı sadəcə qısa müddətli bir kurs dərman müalicəsinin həmin şişi tamamilə əriməsinə belə deyil. Doktor, sizə bir sual verim. Niyə görə son illər bu sinə xərçəngi qadınlar arasında çox yayılıb? Bunun səbəbi nədir? Səbəbləri çox genişdir. Çox genişdir. Qısacası deyim ki, müasir dövrün tələblərinin də burada müəyyən qədər rolu var. Nəyi nəzərdə tuturam? Xanımlar gec ailə həyatı qururlar.
son dövrlər. Kariyeriyaya önəm verirlər. Süd vermə ilə bağlı problemlər var. Analar tez işə çıxmaq üçün süd vermə dövrünü çox qısa eləyirlər və yaxud da heç uşağa süd vermirlər. Bunun da müəyyən qədər rolu vardır əlbəttə. Mütləq yəni buradan səslənirəm. İndi sizə bir dənə də sual verim. Bu uşaq ana südündən qidalanan uşaq və süni qidalarla qidalanan uşaq. Bu uşaqların intellektində, sağlamlığında fərq olur. Bəli, əlbəttə ki. Ana südü yiyən uşaqlar daha zəki olurlar. Mən belə eşitmişəm. Hə? Doktor ona geniş cavab verə bilər. Hə, pediatr. Elə bilirəm deyirsiniz ki, mən də ana südündən böyümüşəm. Deyirəm, onun cavabı məndədir. Hə, elə bilirəm. Ana südü alan uşaqlar birinci genetikadır, xasiyyətdir. Ana südü alan uşaqlar daha ağıllı olurlar. Hə, ağıllı. Və inək südü alan uşaqlar daha fərqli inkişaf edirlər. İmmun sistem çox gözəl olur o. Anadan təbii immunitet alırlar. Ay, sən ana südündən böyümüşsən atam, yoxsa sən də malışdan böyüdüblər. Anam sağ olsaydı soruşardım. Yoxdur. Yox, böyük ehtimalla sən ana südündən qidalanmışsan. Bu qədər ki sən bilirsən, çox bilirsən. Buyurun, buyur, davam edin. Bəli, ana südünün çox mühüm əhəmiyyəti vardır. Doktor dediyi kimi, yəni həm intellektinə təsir var, həm immun sisteminə və xəstəlikdən qorunmaq üçün, gələcək üçün uşaq üçün çox əhəmiyyətlidir. Yəni, ağız boşluğu aparatının normal işləməsi üçün, dişlərin çıxması üçün, hamısı üçün çox önəmli bir qida maddəsidir. Həmçində ananın özü üçün çox mühüm əhəmiyyətə malikdir süd vermə. Həm onkoloji xəstəliklərdən, həm süd vəzinin xoş xassəli xəstəliklərindən də onu qorumuş olur süd vermə. Onun üçün də mütləq analara, yəni ola bilər ki, işə çıxa bilərlər, bunun da hal-hazırda yolları vardır, iş yerlərində xüsusi otaqlar vardır ki, analar üçün ayrılıb, onlar südü evdə dondurucuda da saxlaya bilərlər, övladlarını qidalandıra bilərlər. Yəni, çox üzr istəyirəm, o suala mən cavab verim. Baxın, işə çıxan analara tövsiyə, ana südünü sağdıqdan sonra bir gün, bir əvvəl... Yandırın zəhmət olmasa mikrofonu söndürdünüz. Hə, buyurun, buyurun. İşə çıxan analar öz südlərini bir gün, üç gün, yeddi gün, bir aya qədər soyuducuda saxlaya bilirlər. Və onun temperaturuna əməl edərək, yəni əməl edə bilirlər və uşaqlarını qidalandıra bilirlər. Yetər ki, analar uşaqlarına süd vermək istəsinlər. Doğum evində həmin çox problemlərimiz olur. Doğulan kimi uşaqlara həmən smes verirlər ağızlarına, uşaq səsini kəssin. Bu çox yanlış qərardır. Doktor, bir dənə sual verim sizə, çox üzr istəyirəm. Cavabını siz qısaradan sonra cavablandıracaqsınız. Ana südü vasitəsilə anada olan xəstəlik uşağa keçə bilər. Cavabı qısaradan sonra. Və İndirə xanım, demək, həm də sözümüz yarımçıq qaldı. Anada olan xəstəlik süd vasitəsilə körpələrə keçə bilərmi? Süd vasitəsilə qids xəstəliyi keçə bilər, o bütün ifrazatlardan keçir. Bir də hepatit C, əgər süd vəzində çatlar olarsa, qanama olarsa, ondan uşaq yoluxa bilər. Bəs siz deyən kimi südü ana, məsələn, şeyə yerləşdirib belə, uşağa, məsəl üçün, yedizdirsə, qiç keçər, amma qanlı ifrazat düşübsə südə, o hepatit C-də keçə bilir. Zatən keysəriyə və yaxud da doğuşdan öncə uşaq analar hamısı müayinə olunur və ondan sonra verilir. Sadəcə bizi narahat edən məsələ odur ki, doğum evlərində doğulan kimi uşaqları ananın sinəsinin üzərinə qoyulur. Qayda qanun budur. Niyə laktasiya prosesini artırmaq üçün, ana-uşaq təmasını artırmaq üçün? Hormonal proses nəticəsində, hissiyyat nəticəsində ananın südü artmağa doğru gedir və ilk uşağı ac saxlamaqdan narahat olmasına doğum evlərində bir neçə saat ərzində ana südü ifraz olmağa başlayıb, bir damla belə olsa onu uşağa vermək lazımdır ki, qəbul etsin. Bəzən həmən simesi, süni qidaları verirlər və bir neçə saat və sonra ana uşaq arasında təmas pozulur. Uşaq əmməni butulqanın əmziyindən aldığı üçün ananın süd vəzini artıq tuta bilmir və o zaman sıxıntılar yaranır. O baxımdan da mütləq ana südü vermək tövsiyə olunur. Tövsiyə olunur, yenə də tövsiyə olunur. O, hər şey deməkdir. Ən bahalı, ən gözəl qida ana südüdür. Bəzən valideynlər deyir ki, doktor, keçi südü verək, yoxsa inək südü verək. Keçi südü və inək südünün uşağa xeyrində və ziyanında heç bir fərq yoxdur. Maddi tərəflərini biz yanaşmırıq, sadəcə tibbi tərəfdən heç bir fərqi yoxdur. Aydındır, İndirə xanım. Demək, süd vəzinin kiçidilməsi, böyüdülməsi də sizin sahənizdir və çoxlu sayda insanlar. Mən çox təəssüf edirəm ki, bəzi xanımlar, xüsusilə tanınmış sənət dünyamızda olan xanımlar, bir dənə qoçaq naibə Allah verdiyəmə çıxdı. Açıb çıxdı efirə və bildirdi, təşəkkürünü bildirdi. Amma digərlər, biz əməliyyat eləmişik, amma efirdə bunu demək istəmirlər ki, anadan Allah bunları belə yaradı. Bax, bu belə deyil. İnsanın, həkimin və ümumiyyətlə, layihə rəhbərlərinin haqqına girməkdir. Yəni, insanların haqqına girmək olmaz. Bir həkim əgər gəlib efirdə
gəlib bir yardım edirsə, burada həkimin və həkimin xərclədiyi, klinikanın xərclədiyi pullar var. Yəni orada işləyən hansısa bir sanitarın, tibb bacısının, orada gedən ləvazimatların bu işə əlaqəsi yoxdur. Onların hamısına pullar ödənilir. Anlata bilirəm və bunu da danan insanlar, sənət adamları, yəni onlar çox böyük günaha batırlar və o dünyada da belə onlar onun haqqını ödəyə bilməyəcəklər, cəhənnəm odunda yanacaqlar, onu mən sizə deyim biləsiniz. Yəni. Aydındır. Belə, İndir xanım, buyurun. Süd vəzinin həm xoş xəstəli, həm bəd xəstəli xəstəlikləri, bunlara süd vəzi kistalardır, mastopatiyasıdır, fibroadenomalardır, axar daxili papillomalardır, mastitlərdir, əsasən də hamilələrdə süd verən analarda tez-tez rast gələn problemdir. Normal süd vermə prosesini pozduqlarına görə problemlər yarana bilir. Bunların həm dərman müalicəsi vasitəsilə, həm də cərrahi əməliyyatlarını icra edirəm. Həmçində onkoplastik cərrahiyyə ilə də məşğulam. Bura həm rekonstruksiya, həm də plastik cərrahiyyə də daxildir, süd vəziyə məxsus olan. Onkoplastik cərrahiyyə çox mühüm əhəmiyyətə malikdir. Məsələn, mən dünən bir xanıma əməliyyat eləmişəm. Orada xanım bir il əvvəl süd vəzini başqa bir müəssisədə əməliyyat olunmuşdu. Süd vəzi tamamilə götürülmüşdü və mənə deyir ki, həkim, mən bir ildə elə bil yaşamıram. Özümü, yəni çox depressiv haldayam, süd vəzim yoxdur deyə daimi özümü xəstə hesab eləyirəm. Həm özümü cəmiyyət içərisində çıxanda narahat oluram, istədiyim geyimi giyə bilmirəm. Bu problemləri var idi xanımın. Əməliyyat elədim, orada ekspanderi yerləşdirdim xanıma. Bu, xüsusi bir cihazdır ki, onun vasitəsilə süd vəzi yenidən formalaşdırılır və təkrarı ikincili bir əməliyyatla orada implant olacaq və xanım artıq süd vəzisi olmuş olacaq. Mən çalışıram ki, xanımlarda orqan qoruyucu əməliyyatlara önəm verim. Çünki orqan qoruyucu əməliyyatlar həm də onların yaşam müddətinə çox təsir eləyir. Xəstələrimizin sübut olunub ki, artıq bu fakt təsdiqini tapıb ki, orqan qoruyucu əməliyyat olan, yəni süd vəzi saxlanılan xanımlar daha uzun müddət yaşayırlar. Bu, yaşama müddətinə ciddi təsir göstərən faktordur. Həmçinin də süd vəzinin, yəni böyük ölçülü süd vəzi olan xanımlarda onların kiçildilməsi əməliyyatlarını, dikləşdirmə əməliyyatlarını həyata keçirirəm. Bu, həm də həm estetik yönümlü əməliyyatda, həm də müəyyən qədər şikayətlərin aradan qaldırılması üçün, müəyyən problemləri olan xanımlar üçün də əhəmiyyətli bir əməliyyatdır. Çünki onları bel ağrıları, boyun ağrıları, kürək ağrıları, qollarda olan keymələr, həmçində yay aylarında qızarmalar olur, tərləmələr olur. Bu kimi şikayətlərini aradan qaldırmış olurlar bu əməliyyat vasitəsilə. Yəni, bu geniş profilli bir əməliyyatlar daxildir bura. Bu əməliyyatları həyata keçirirəm, süd vəziyyə məxsus olan. Həmçində bir elanı izləyicilərimizin nəzərinə çatdırmaq istəyirəm. 22 iyul tarixində Biləsuvar şəhəri Vitamed klinikasında olacam. 29 iyul tarixində isə Salyan şəhəri Aran klinikasında olacam. Süd vəzisi ilə bağlı şikayəti olan, həmçində olmayan profilaktik müayinə məqsədilə, yəni xəstəliyi öncədən qarşısını almaq istəyən xanımlar buyurub müraciət eləyə bilərlər. Qeyd eləyim ki, həmçində süd vəzidə olan problemlər bəylərdə də olur. Bura ginekomastiyalar, döş vəzi xərçəngi, bunlar bəylərə də məxsusdur. Onun üçün də süd vəzidə müəyyən dəyişkənliyi olan bəylər mütləq döş vəzisini müayinə elətdirməyi unutmasınlar. Çünki onlar çox vaxt gec mərhələdə müraciət edir. Çünki hesab edirlər ki, onlarda problem ola bilməz. Buradan həm də maarifləndirici bir çağırış demək istəyirəm ki, bəli, döş vəzi xərçəngi olur. Ən azı ildə 2-3 döş vəzi xərçəngi olan kişini əməliyyat elədiyim olubdur. Ginekomastiyası olan bəylər var ki, böyük ölçülü döş vəzisi olur. Onlarda bu yay aylarında xüsusən onları narahat eləyir. Çünki qışda qalın geyimlər giyir, görünmür. Ancaq yay aylarında onlar ciddi həm psixoloji narahatçılıq keçirirlər. Demək, kişi sinəsində siz kiçildirsiniz? Bəli, onun əməliyyatlarını. Bəzən olur ki, sadəcə kiçik bir dərman müalicəsi ilə də bunun qarşısını almaq mümkündür. Doktorun telefon nömrəsini yazın, zəhmət olmasa. 055-862-27-62 055-862-27-62 İndira Səfərova və Gülbəniz xanım, əyləşin. Nənə, gəlin. Mən bir həkimə təşəkkür edirəm, mənə gəlmişəm. Bildim, gedin maç eləyə bilərsiniz həkimimizi. Deyirəm ki, dünyada bundan böyük xoşbəxtlik yoxdur. İki il bir-birimizin də maç eləyə bildik pandemiya dövründə. Valla.
Yox, uşaqları gətir. Gətirsən, amma sonra uşaqları götürəcək. Ay Allah. Nə gözəldirlər. Buna bax, dünya gözəl. Gör necə baxır. Gəl bura. Gəl. Ay necə anasını oxşuyur bu qız. Qız elə bil anasıdır. Ay Allah. Allah saxlasın. Bax görün nənə necə gözəl baxır bu uşaqlara. Təmiz, gözəl, səliqəli. Maşallah, maşallah. İndi uşaqları gəlin götürün. Hə, bir bax. Aynı. Sən bir dəqiqə nənəni çox istəyirsən, nənəni. Bir dəqiqə sual verim. Yapışıblar nənə. Nə qədər çox istəyirlər. Nən ən çox kimi çox istəyirsən? Kimi çox istəyirsən ən çox? Ay Allah. Aydındır. Uşaqlar getsin, gedin oynayın. Uşaq hanım qızları, gözəl. Yəni gördünüz ki, nənə necə gözəl baxır uşaqlara. Yüksək səviyyədə, maşallah. Allah sizi xoşbəxt eləsin. Uşaqlar ikə burada oynayanda bir dəqiqə. Bayaq var uşaqlar oynayanda mən xanıma baxırdım. Hə. O qədər xoşbəxt baxırdı o uşaqlara. Allah haqqı. Yəni o içəridən gələn heç kəs onu görmürdü. Tamam arxada dayanmışdı. O sevgi içəridən xanımın üzünə vurmuşdu. Mən bir dənə onu bilirəm ki, anasını da tanıyırıq, amma şükür ki, demək, bak, belə bu xanımın, bir qadın var. Ekranda hal-hazırda gördüyünüz xanımın demək, evladlarıdır. Birisi ki, qadın demək, bir bəylə dövlət müəssisəsi, dövlət əhəmiyyətdə strateji bir əraziyə daxil olub, nizamlayıcını tərkibində çoxlu sayda mis olan nizamlayıcını uğurlayaraq oradan demək, uzaqlaşıblar. Və bu çox böyük suallar doğub. Qız hər şeyi öz boyuna götürür. Hər şey orada işləyən insanlar bildirirlər ki, bu nizamlayıcını o çıxarda bilməzdi, onun gücü daxilində deyil, o bunu eləyə bilməzdi. Qız oğlanın ki, adını vermir, deyir, onun xəbəri yoxdur. Amma qız, mən onun izahatı ilə maraqlandım, qız izahatında oğlanın ona yardım etdiyini etiraf eləyib. Aa, etiraf eləyib. Nəsə? Görünən odur ki, vəziyyəti bu qızın çox çətindir. Bu uşaqların taleyi necə olacaq? Amma uşaqların taleyi şükürlər olsun ki, şövgili xanım, sövgili, hə? Sövgili xanım uşaqlara yaxşı baxacaq. Necə ki, gözün qarşısında gördünüz ki, uşaqlar necə təmiz, gözəl. Kənan doktora biz müraciət eləmək istəyirik. Kənan doktor, anonimliyin özü pozub. Qadın, demək, hepatit xəstəsidir. Hə? Hə, hepatit xəstəsidir. Və biz çox istəyirik ki, bu uşaqların yoxlanışlarını həyata keçirək. Başı ağrı görməsin, uşaqları yoxlayaq, qanlarını yoxlayaq. Ondan sonra baxaq görək. Deyir ki, uşaq dünən mənə danışır. Yayın yay günüdür, yayın yay günü. Uşaq askırır, uşaq öskürür. Deyirəm ki, ay nənə, bəs bu uşaq niyə belə askırır, öskürür? Deyir ki, aparırmış, süpürgəçilik eləyir güyə. Uşaqları harada tuzdururmuş? Mikrofondan danışın, yaxın tutun. Bağışlayın, o valla 15 gün işləmədi o süpürcəsi. O iş görmüyüb, o işi mən görmüşəm, mən aparmışam. Yəni o gördüm də xoşuma gəlmədi, bıraxdım, dedim get, başını daşa dəyəndə gələrsən. Uşaqları dedim aparma, məcbur gəldi polislə aldı, uşaqları əlimdən apardı. Apardı, and olsun Allaha, 10 gün olardı, 12 gün olardı, yəni 15 gün ola bilməzdi. Saxladı, gətdi düm qızdırmanın içində, atdı üstümə, dedi işə gedirəm, işdən qayıdıb uşaqları götürəcəm. O gedən getdi. Gördüm, daha bir həftə uşaqları saxladım. Adlarını çəkmir dərmanlar, hə, sirkə ilə, sarım, hə, nəsə, gördünüz nəticə yox. Gördüm, yox, yəni o sağlıqdan da öldü uşaqları. Uşaqları getdim, kimdənsə borc elədim, apardım uşaqları həkimə, onların iynəsini, dərmanını, malcıya başlayandan sonra düşdüm, buna axtardım. 3 ayımını axtardım, 3 aydan sonra Zabratda kafeydə tapdım. Özdə hər gedəndə də uşaqlara soğuq olmasın, ayman, avtobusda zadda iynə dərmana verməkdənsə qoş taksiyə verim, uşaqları taksidə qoyub böyrümə gəzdirmişəm, onu axtarmışam. Uşaqlar demək, 30 durmuş betonun üstündə, hə? O getdim, o 15 gündə uşaqları aparıb qoyub o adezlərin, o pləkənin üstündə, o cəmaat dağlanması mənə deyirdi. Orada kardon qoyub altına, oturub orada daşın üstündə. Orada o qədər onlar soğuqlayıb ki, onları 3 kurs böyücü malcı elətdirmişəm, hələ çıxmayıb canından. Yenə askırlı öskürür, hə? 2 kurs amma balacanı elətdirdim, o düzəldi. Yəni, olan ötüb gedib, o heç də, onu mən şey eləmirəm. Amma ki, mən
bütün hamiyə kömək olanların Allah hamısının köməyi olsun. Hamiyə kömək eləmişsiniz, yardım eləmişsiniz. Yəni mən heç kimdən pul zad istəmirəm, başqa yardım istəmirəm. Amma bu işin axırına çıxmaqdan ötəri sizdən artıq dərəcədə xahiş edirəm ki, bu işin axırına çatmaqdan ötəri mənə yardım eləyəsiniz. Məsələn, nədir? Məsələn, bax o qız evdən götürdüyüb apardığı pulu, ona bir mən evimi satan tikəndə qızıllarımı satmışdım. Amma sonradan ona bir qızıl almışdım, bir üzük almışdım. Bax o bir üzücü evdən apardığı pulu, uşaqların sosial kartını, 2 ay maaş kartını, 9 ay 9 aydır işləyir. Yəni 15 manatdan aşağı, 20 manatdan aşağı ən aşağısı qab yuyandı. Ondan aşağı pul yoxdur. Mən 10 manatdan hesablayıram. Bu 9 ayda 2700 manat pulu. Bax onun telefonunu əlindən alıblar, onun kartlarını əlindən alıblar. Kim alıb onu? O oğlan, ancaq o bax o burada oturan sülənən oğlan. Bəs o dəfə niyə demədiniz ki Turalar? Dedi, dedi. Yo, yo, dedi Turalar. Burada dedi. Hər kim gör insan nə qədər vicdansız adamdır ki bu. O sosial, mədəni dildə sosial deyirlər. O nəzir pulludur. O uşaqlara o hökumət verdiyi sosialın pulunu o alıb o kartın ora qoyanda o şeyə kameraya da düşüb onun şəkli. Sonra nələr yaşandı? Var o görüntülər. Burada müsibət oldu. Müsibət oldu. Deyir də ki, mən onu tanımıram. Nə tərsən onu tanımırsan ki, elçilməli. Mən səs yazma vermişdim dünən ora. Bizim çox dəyərli Kəmən Qarayev, həkim-pediatr, Türkiyənin İstanbul Şişlərim diye İftar Eğitim Araşdırmalar Xəstəxanasını yetirməsi Kəmən Qarayevə, Pərvanə xanımın təşəkkürü var. Bayaqdan elə Kənan müəllimin təqdimatını gözləyirəm. Doktor, bilmirəm doğrudan söz tapmıram sizə necə təşəkkür edim. Allah sizdən razı olsun. Sizdən də. Siz bizim bu səhiyyədə, tibb sahəsində bir möcüzəsiniz. Təşəkkür edirəm. Həqiqətən də. Mənim bacım deməlini alqışlar. Neçə illərdir, doğrudan o qədər əziyyət çəkir. Bir həkim özü sizə danışıb da, ona bir doğru düzgün bir diaqnoz qoyulmamışdı. Çox dəqiq, doğru düzgün bir diaqnoz qoyuldu. Üç gündür bacım da əl çəkmir ki, məndən Kənan doktorun yanına gedəcəm. Kənan doktoru mütləq göstərim ki, orada mən əziyyət çəkirəm. Özü də qeyd edir ki, harada qalıram. Biraz çətin məsələdir. Allah sizdən razı olsun. Yaxşı ki, varsınız. Yaxşı ki, Kənan Qarayev kimi bir doktor tibb sahəsində fəaliyyət göstərir. Sağ olun, minnətdarım. Nəvadə yaxından göstərəsiz ha məni, nəvadə. Mən təşəkkür edirəm ki, güvənirsiniz uşaqlarınızı, hər kəsin artıq uşaqlarını mənə göndərirsiniz. Çox sağ olun. Hər zaman gələcəyimizin qulluğunda durmaq mənim borcumdur. Çox gözəl. Çox sağ olun, doktor. Və doktor buyurun. Mən bugün qısa olaraq uşaqlarda qarın sancıları və qarın ağrıları haqqında məlumat vermək istəyirəm. Hər qarın ağrısı olan uşaqda qurd xəstəliyi var deyilən bir şey yoxdur. Mütləq qarın sancısı, qarın ağrısı olan uşaqları düzgün müayinə etməyimiz lazımdır. Altından çox hallarda sidik yollarının xroniki infeksiyası düşür. Yay aylarıdır, hovuz olur, dəniz mövsümüdür uşaqlarda. Tez-tez sidik yollarının, əsasən də qız uşaqlarında sidik yollarının təkrar infeksiyası müşahidə oluna bilər. Bunu göz önündə tutmaq lazımdır. Qəbizlik ola bilər uşaqlarda. Da xroniki qəbizlik, bəzən valideynlər uşaqları tualetini belə nəzərdə saxlaya bilmirlər. O zaman uşaqlarda qastrit ola bilər, qeyri-düzgün qidalanma fonunda fast food qidalarıdır, digər lazımsız qidalardır, qazlı suların aşırı qəbulu fonda uşaqlarda qarın ağrılarına səbəb ola bilər. O baxımdan da qarın ağrıları olanda mütləq düzgün müayinə etmək lazımdır. Bununla yanaşı uşaqlarda xroniki qəbizliyi müayinə edirik və həmçinin xroniki sidik olan infeksiyası olan uşaqlarda sidik qaçırma hallarda müşahidə oluna bilər ki, bəzən bunu müayinə etmədən uşaqlara sidik kisəsinin beyin arasında bir əlaqənin olmadığını nəzərə alıb bəzi həkimlər müayinələr etmədən dərmanlar təyin edirlər. Çoxlu adda bunların çox yan təsirləri var. Ona görə də uşaqlarda qarın sancıları varsa, bir qəbizlik varsa, sidik qaçırması gündüz və yaxud da gecə sidik qaçırması varsa mütləq müayinə olunmalıdır, düzgün dəyərləndirilməlidir və analizləri düzgün yığmağımız lazımdır. Qəbizli olan uşaqlarda da nəcis qaçırma halları da çox müşahidə oluna bilər ki, enkoprezis. Bunu da göz önündə valideynlər mütləq tutsunlar. Biz avqust ayında 6-sı Tovuz şəhərində səfərdə olacaq. Medikal Center Tibb Mərkəzində uşaqları müayinə etməyə gedəcək və avqust ayının 12-si Zaqatala, 13-si isə Mingəçevir şəhərində müayinələrimiz olacaqdır. O bölgədə yaşayan, ərazidə yaxın olan insanlar bizə müraciət edə bilərlər. Çox xahiş edirəm, öncədən yazılsınlar ki, çünki həmən günü bəzən hər kəs gəlir, mən də çatdıra bilmirəm, çox üzrlü hesab eləsinlər. O baxımdan da gələcəyimizin hər zaman qulluğunda durmaq, gələcəyimizi sağlam etmək də bizim də bir zərrə olsun deyə çalışırıq. Çox gözəl, nömrə gətirsin ekranlara, doktorun nömrəsi
Funda Hospital'da çalışır doktorumuz. 050-224-51-05 050-224-51-05 Kəman Qarayev. Dostlar, mən veriliş başlayanda sizin diqqətinizə çatdırdım ki, kraliçamız, gülüş kraliçamız, Azərbaycan Respublikasının xalq artisti Afaq xanım uzun fasilədən sonra akademik musiqili komediya teatrının səhnəsində bir fəqam elədi, fəqam! Və dünən yaşananlarla bağlı hazırladığımız sujeti diqqətinizə çatdırırıq. Olsun, xeyirli olsun, canım mənim. Sağ ol, canım mənim. Yaxşı olasın, nə gözəl görsəniz, Afaq xanım. 5 il sonra yenidən sevdiyiniz səhnədə və bizim qarşımızda. Yəni, biz də çox həyəcanlıyıq, kövrəlidir. Mən də çox həyəcanlıyam, doğrudan heç... Səhərdə müsahibələrə deyirəm ki, danışa bilmirəm, çünki... Tamaşdan sonra danışmaq mümkündür də, qabaqca mənlə danışım, amma bu böyük bir riskdir. Allah köməyimiz olsun hamısı. Mən aktoram, aktor ekranda, fironluq elər, işıqları yananda səhnədə ağlayar gülər. Mən aktoram, aktor ekranda, fironluq elər, işıqları yananda səhnədə ağlayar gülər. Baxımdan müsahibə aldı, çox həyəcanlıdır, hətta kövrəldi. Ay Allah, mən sizə deyim ki, desəm ki, sizə mən Afaq xanımdan da həyəcanlıyam, bəlkə də inanmazsınız. Təbii ki, mən onu çox gözəl başa düşürəm. Düzdür, peşəkar üçün o arada keçən illər o qədər də böyük önəm daşımır peşəkar üçün. Nə fərqi var? Məsələn, illərlə çıxdın səhnəyə və bir müddət çıxmadın və yenidən səhnəyə qayıtmaq. Amma istənilən halda nəzərə alsaq ki, uzun müddətdir Afaq xanım səhnəyə çıxmır, ondan sonra onu sevənlərlə görüşmür. Bu görüşün özü onda həyəcan doğurur. Yəni, obrazını oynamaq yox. Bu görüşün özü, insanlarla onun quracağı münasibət onda həyəcan yaradır. Əminəm ki, çox möhtəşəm bir tamaşa olacaq. Həmişə olduğu kimi, Afaq xanım bizim hamımızın üzünü güldürəcək inşallah. Mənim Afaq xanımla belə tanışdığım var idi, amma bizi daha yaxın eləyən Elgiz oldu. Biz demək olar ki, Elgizin vasitəsilə görüşürdük. Mən deyərdim ki, bugünkü Afaq xanımın səhnədəki bu, yəni performansı, bu istək, bu arzu ilə Elgizdən yaranıb doğrudan. Elgiz o qədər ona belə motivasiya verirdi ki, bu çox önəmlidir. Yəni həyatda belə insanların, belə dostların olmağı, yəni ki, doğrudan da ki, Allahın bir mükafatıdır. Bugün Afaq xanım yenə də o əfsanəvi, yadda qalan bir çıxışını edəcək biz üçün. Bəli, həqiqətən də çox gözəl vurguladı xatun ki, həqiqətən də əfsanə qayıdır və əfsanəvi sənətkarımız Afaq Bəşir qızı bu gündə öz peşəkarlığını ortaya qoyacaq və bizim hamımızı sevindirəcək. Onun növbəti uğurlarından biri olacaq bugün. Afaq xanım böyük sənətkardır, böyük məktəbdir. Bugün Afaq xanım kimi sənətkarlara səhnənin, teatrın çox böyük ehtiyacı var. Gənclərə örnəkdir. Bugün gələn gənclər Afaq xanım kimi sənətkarlardan öyrənməlidirlər. Əlbəttə həyəcanlıyam. Afaq xanım həm dostumdur, canımdır. Mən ona can sağlığı arzu eləyirəm. Sənətin pikində olan bir sənətkardır. Sənətin zirvəsini fəth eləmiş sənətkardır. Yalnız və yalnız can sağlığı. Gözləyək. Uğurlar arzulayıram. Biz bilirik ki, Afaq xanımın məşhur bir deyimi var idi. Afaq güdür, güldürür. Mən istəyirəm uzun illər hələ Afaq gülsün və güldürsün. Özü qədər ən azı həyəcanlıyam, çox böyük sevgi ilə baxıram. Afaq xanım səhnədə olmalıdır.
səhnəyə yaraşır. Mən çox istəyirəm ki, Afaxam heç bu səhnədən yeməsin. Ona doya-doya baxmaq istəyirəm. Və onun yeri səhnədir. Həmişə səhnədə olsun. Məncə Afaxanın daha çox tamaşaçılar həyəcanlıdır. Çünki bu səhnə Afaxama yaraşır. Afaxam da bu səhnəyə yaraşır. İnşallah arzu edirəm ki, elə 10 il sonra, 15 il sonra yenə gələk, Afaxanımı səhnədə şux görək. Təbrik edirik Afaq xanım, qurban olun. Sağ ol, mənim. Gözəl keçdi. İnşallah. Demək, o qədər həvəsləndi, o qədər zövq aldı işindən, səhnədən Afaq xanım söz verdi bizə ki, hər ay inşallah demək, teatrın səhnəsində rol alacaq, səhnəyə çıxacaq. Hər ay biz onu səhnədə görəcəyik. İnşallah, inşallah. Və sevindirər bizi. Hə. Vallahi, o qədər çox istəyirik. Və dostlar, demək, mən belə hesab edirəm ki, çox maraqlı nüanslardan danışdıq bugün. Sizin də qızınıza əlimizdən gələn qədər yardımcı olacaq, sevgili xanım, narahat olmayın. Nə lazımsa biz o dəstəyə onu göstərəcək uşaqların xatirinə. Üzr istəyirəm, burada iki vətəndaş da gəlib, demək bunlar üç vətəndaş hal-hazırda oturub yan-yanaşa. Bu dələduzluğun qurbanı olan şəxslərdir. Mən dünən çıxışımda bildirdim ki, bizə verilən məlumata görə Azərbaycanda ən çox qeydə alınan cinayət hadisələri hansılardır? Birinci. Demək ki, birinci yerdə dələduzluqdur. Dələduzların sayı dəhşətli dərəcədə artıb. Ha, çox vətəndaşlar, demək, belə peşəkarcasına bu məsələləri həyata keçirlər, insanlara maddi ziyan vururlar, onların etimadından sui-istifadə edirlər, alırlar pulları, aldadırlar, biri sənət düzətmək üçün, biri, nə bilim, işə düzətmək üçün, biri, nə bilim, bilmirəm, müxtəlif üsullardan istifadə edirlər və inanırsınız hansı pullardan söhbət gedir. 200 min, 250 min. Necə etibar edib bu qədər pulu vermək olur? Dəhşətə gəldik. Bir qadın gəldi qışda bizə. Yarım milyon. Yarım milyon pulu. Özdə necə verib? Necə etibar edib? Deyir ki, yanım, elə bilmədim mən nə deyimi, özümü güclə saxladım. Deyir ki, birinci gəldi 50 min verdim. Sonra, yox, qaytarmayıb hələ. Sonra deyir ki, mən filan, sonra 100 min verdim. Sonra biraz keçdi, mən yarım milyon dələduz, bildiyiniz bir dələduz, bəli, siz bu pulu... Hansı işdir ki bu belə yarım milyonlu? Gəlin, üçünüz də gəlin, əyləşin. Siz zəhmət olmasa əyləşin, sevgili xanım. Psixologiyanı gözəl bilirik, bəli, yəni... Demək, verilişdən sonra Aygül xanımın bizə bildirdiyinə görə vətəndaş... Onun etimadından sui-istifadə edən vətəndaş nə qədər təklif eləyib sizə qaytarıram? Düdənləri efirdən sonra 4000 manat ki, efirdən çıxım. 4000 manat dedi ki, qaytarıram, efiri tərk eləyib. Bəli. İmumi məbləq nə qədərdir? 63600. 63600-dən 4000 verim, çıx efirdən. 63600-dən 4000. Hə? Mikrofonla başlayacaq. Olar mən bir sözüm. Olar mən bir söz deyim. Yandırın, yanır mikrofon, buyurun. Mən buradan üzümü tuturam həmən Tünzalə xanıma və onun ailəsinə. Yəni, burada qorxulu heç bir şey yoxdur. Yeri gələr, mən maskamı da açaram. Yəni, üzümü də göstərərəm, mən heç nədən qorxmadan. Göstərin də, hə. Hə, və salam, əla. Çox gözəl. Yəni, mən heç nədən qorxmayaraq, bax, buradan efir vasitəsilə üzümü tuturam. Əgər düzsüzsə, niyə efirin zənglərinə cavab vermirsiniz? Niyə qaçırsınız? Efirdən sonra qardaşı Rüfət adlı şəxs
məni hədələyir, səni öldürərik, asarıq, kəsərik. Yəni o barədə polisə də verilib, məlumat verilib, tədbir görüləcək. Yəni düzsüzsə niyə qaçırsınız efirlərdən? Yəni özünün bildirdiyinə görə siz bilirsiniz. Məşhur bir həkimin. Yəni mən bundan heç bir ədavətim yoxdur. Həkimin adını çəkməyin. Bilirsiniz həkim burada günahkar deyil belə baxanda. Hə, yəni ki o iştirak eləməyib, o sizə zəng eləməyib. O deyir ki sizə məsələn pulu mən verəcəm, amma hər halda qohum, hə? Qohum deyə qohumun. Balası qızı həkimə alaqası var. Mənim qohumum keçib arasında bir şey görsün, mən ona cavab deyərəm. İnsan bir dəqiqə öz evladına, oğluna, qızına cavab deyirdi. Bəli, bəli. O müstəqil insanlardır. Elis müəllim, mən sizdən bir şey xahiş eləyərdim. Yəni, əgər istəyərdinizsə, yəni icazə vardırsa, gəlib onun da evində çəkiliş aparardınız, mənim də evimdə. Qadının evində. Bəli, bəli. Görək qapılar açacaqmı üzümüzə? Qadın əgər gəlmirsə, çıxmırsa ortalığa, onu necə? Vətəndaş bu məsələlərdə mən sizə deyim. Bir vətəndaş digər bir vətəndaşa qarşı ittihamlar irəli sürürsə, bu qarşı tərəfin danışmaq, fikir bildirmək hüququ var. O hüququnu heç kim onun əlinə ala bilməz. Neçə gündür bu adamlar günlük nümayiş etdirirlər, bizim suallarımızı cavablandırmırlar, qaçırlar bizdən. Bu da insanda şübhələr yaradır. Məsələn, desin ki, bu belə deyil, yalan danışır. Bəli. Hə? Hər ikisinin səsi... Bir dəqiqə üzr istəyirəm. Onların xəbəri var imi ki, biz bu səsləri, siz xəbərdarlıq eləmişsiniz vətəndaşa ki, səsiniz efirə gedəcək. Hə, fikrinizi soruşma, məsələyə münasibətinizi bildirin. Hər halda eşidək onda. Məsələ, Tunzaylı xanımın məsələsi. O vaxt məndə pul vermişəm, yəqin bilirlər də. O, məndən də alver üçün pul almışdılar. Ondan sonra da mən izahatımı vermişəm orada polisə, Tunqaşa, Təhkiqatçıya. O pulu da o qızın borcuna verib. Məndən alıb qızın borcu yoxdur. İndi ki, Tunzaylı xanımdan şikayətli deyil. Hə, onun borcunu ödəyib da. Yəni, məndən alıb borcunu ödəyib. Onlar da pulu dammır. Onlar da gedib ərzə yazıb ailəsi ora şikayət, izahat veriblər ki, bəli, bizim borcumuz var ona. Ev qoydular çaxdığa deyəsən, evi satıb veririk. Yəni, mənə də verəcəkləri var da, məndə də, mən də onlarda alacağım var. Mən də bunlar kimin oturub gözləyirəm də, nə vaxt ev satırsa mənə də mənə satacaq. 10-15 min azeyini hə, mənə qaytarmışdılar, Aygün xanım qaytarmışdı. Ki, o da elə bir ki, gedib başqasından alıb mənə qaytarmışdı. Bildiniz nə demək istəyirəm? Başqa adamdan alıb mənə qaytarmışdı 15 min azeyni. Borç məqsədi ilə almamışam. Mən 28 min pulundan 15 minimi qaytarıblar. 15 minimi qaytarıb. İndi o da Sınzayla xanıma deyir ki, bunların arasında 48 min mi, 49 min pul var. Bir də əlavə 15 min. Və belə bir şey. Mən də o qıza dedim, o da qız mənə dedi. Onların da ailəsi mənə dedi ki, biz sənə 15 mini veririk. Aydındır. Elmir bəy deyəsən, özü bir də qoşulacaq. Aha, buyurun. Burada Cəfərov Səbuhi Sabir oğlu cavabdehlərdən biridir. Deməli, tamamilə başqa bir işlə bağlı bu adamın adı bir dəfə də hallanıb. O işi mən aparmışam. Kimin adı hallanıb? Həmin o adamın. Xanımın? Yox, Səbuhi, ikinci bir adam. Burada var. Bu danışan uşaq. Səbuhi kimdir? Bilmirəm kimdir Səbuhi, amma... Sizə alladım sizi. Aydın da. İndi... Bir de onlar bir şey deyim. Yəni efir kənarında bu xanım haqqında, Cəfərova Tünzailə haqqında 6-7 nəfər şikayətçi olan xanım və bəylərimiz var. Yəni efirə də bağlanıblar, zənglər də vurulub. Hətta çöldə də gözləyənlərimiz var. Yəni xanıma mən buradan üzümü tutub deyirəm ki, evi qoyublar satdığa. Yəni bu evin satılmağı böyükmü bir problemdir? Yəni mən özüm müştəri də göndərirəm ora. Çevrəm genişdir, göndərirəm. Əgər satılan evdirsə, bir günün içərisində, iki günün içərisində satılsın, cəmaatın pulları qaytarılsın. Aydın da sabah danışmağa deyəsən qərar veriblər. İnşallah sizin də kim alladım, necə alladım, necə... Demək, bilmirəm, tamahınızın qurbanı olmuşsunuz, yoxsa hansısa tamahkarın toruna düşmüşsünüz. Bunu biz sabah aydınlaşdırarıq. Sərxan Kalinka oxuyacaq. Bundan da oxuyaq mı? Oxuyaq. Hanım bir yerdə oynayaq mı? Onsuz olar. Aydındır. Aha, buyurun kızlar Kalinka. Kızlar buradadır. Yeni mahnı. Bəli, tək. Kontrabasda. Sərxan.